Mövzumuz, dəyərli izləyicilərimiz, qadınlarda CD qaçırma, həmçinin çanaq orqanlarının sallanması problemi və onların düzgün aradan qaldırılması haqqındadır. Qonağımız Rusiyanın Sankt-Peterburq şəhəri və İstanbulun Medipol Mega Xəstəxanasında ixtisaslaşmış cərrah, tibb üzrə fəlsəfə doktoru Aynur Hüseynzadə də nəzərinizə çatdırım ki, Aynur Hüseynzadə Avrasiya Hospitalda hal-hazırda fəaliyyət göstərir. Aynur xanım, hoş gördük. Siz necəsiniz? Təşəkkür edirəm. Hoş gördük. Biz təşəkkür edirik. Dəvətimizi qəbul edib gəldiyiniz üçün çox sağ olun. Mövzumuz da kifayət qədər aktual mövzudur və təəssüflər olsun ki, biraz yanlış bilgilər çoxdur ətrafında. Elə CD qaçırmalardan başlayaq. Məsələn, bizə də suallar yazırlar ki, yaşlı insanlarda, yaşlı qadınlarda bu təəssüflər olsun ki, normal hesab oluna bilir ki, yaşlıdırsa CD qaçırmalar olmalıdır. Ümumiyyətlə, bir çox yanlış bilgilər var. Sizin vasitənizə istəyirəm maarifləndirək. CD qaçırma məndə qadınlarda dedim. Ümumiyyətlə, ən çox kimlər və nəyə görə, kimlər risk altındadır? Ümumiyyətcə, biraz məlumat vermək istəyirdim. Bəli, biz bugün həm CD qaçırmadan, həm də çanaq orqanlarının sallanması, yəni burada uşaqlığın CD kisəsinin və düz bağırsağın sallanmasından danışacağıq. Ümumiyyətcə, CD qaçırma nədir və necə baş verir, qadın necə hiss edir bunu özündə? CD qaçırma əslində qadın üçün çox kompleks yaradan, utancılıq yaradan bir problemdir. Bəli, təəssüflər olsun ki, xüsusilə məsəl üçün müəyyən yaşda qadınlar hesab edir ki, bu normal haldır, belə də olmalıdır. Amma əslində belə deyil, bu normal hal deyil və bunu mütləq şəkildə vaxtında aradan qaldırmaq mümkündür və lazımdır. Bir də təəssüf hiss ilə qeyd etmək istəyirəm ki, son vaxtlar cavan yaşlı pasiyentlərdə həddindən artıq çox bu problem var. Ümumiyyətcə, geniş yayılan bir problemdir. Bunu deməli qadın özündə, yəni qeyri-iradi CD axması kimi qeyd eləyir və müxtəlif formaları var. Bu barədə danışmaq istəyərdim. Çünki üzr istəyirəm, hər bir formanın özünün müəyyən müalicəsi var, müayinə, müalicə üsulları var. Deməli bu problem arasında ən geniş yayılan belə dediyimiz stress CD qaçırmasıdır. Nədir stress CD qaçırması? Çox adam düşünər ki, bəlkə stressdən əmələ gəlir, amma əslində elə deyil. Yəni, stress CD qaçırması sırf toxuma zəifliyi problem, yəni sallanmadır, stress CD qaçırma, bunlar sırf toxumaların, bağların zəifləməsi nəticəsində əmələ gəlir. Və bunun nəticəsində nə olur? Məsəl üçün, adi bir güc verən zaman, məsələn, güləndə belə, və yaxud öskürəndə, və yaxud asqıranda, və yaxud bir ağırlıq qaldıranda, bəzən hətta cinsi əlaqada qadın özünə qeyri-iradi olaraq CD axmasını hiss edir. Yəni, bu genetikdir mi toxumaların belə zəifliyi, yoxsa necə? Burada hansı yaşda nasılı olaraq, yəni bunu biz belə götürürük, cavan yaşlarda bəli, bu genetikadır. Yəni, əgər qadında genetik olaraq bu toxuma zəifliyi varsa, müəyyən səbəbdən daha çox bu hamiləlik və doğuşdan sonra, ola bilər heç doğuş olmasın, keysəriyyə yolun olsun, amma sırf hamiləliyin özü artıq bu olan toxuma zəifliyini bir az da artıracaq problemi. Və nəticədə artıq həmin bu bir hamiləlikdən sonra qadın özündə bu problemləri hiss edəcək. Hətta ola bilər ki, cavan qadın olsun, idmanla məşğul olmaq istəsin, məsələn, arıqlamaq və s. Və bunun nəticəsində o həmin o ağırlıq, ağır o hərəkətləri edən zaman onsuz da zəif toxumanı bir az da zəiflətsə, güc verib zəiflətsə, artıq bu problemlə üzləşəcək. Ona görə hər zaman onu qeyd edirəm ki, idmanla məşğul olan qadınlar mütləq şəkildə fikir verməlidirlər. Yəni, çanaq dibinə güc varsa, varmı hərəkət zamanı, yoxsa yox. Varsa, yaxşı olar ki, o hərəkətlərdən uzaq dursunlar. Çünki bir tərəfdən, təbii ki, gözəllik yaxşıdır, gözə əladır, amma o bir tərəfdən bir problem, bir xəstəlik əmələ gələ bilər. Yəni, o barədə mütləq şəkildə diqqətli olmaq lazımdır. Yəqin ki, o da özünü tədricən göstərir. Bəli, tədricən göstərir, amma əgər əmələ gəlirsə və vaxtında tədbirlər görülmürsə, bir müddət sonra, illər sonra problem həddindən artıq çox ağırlaşır. O dərəcədə ağırlaşır ki, artıq bu xanımlar məcbur olur, yəni yalnız və yalnız, çox üzr istəyirəm, pampersdə gəzməyə, yəni artıq hətta bir dənə, məsəl üçün, adi oturub, sonra ayaq üstə qalxmaqla CD heç biri var az miqdarda, biri də var ki, heç saxlaya bilməsin. Yəni, o dərəcəyə gəlib çıxa bilir. Ona görə vaxtında müəyyən tədbirlər görülməlidir. Və bir də qeyd eləmək istəyirəm ki, bu həmin o dediyim o stres CD qaçırması, baxmayaraq ki, ən çox geniş yayılan formadır. Bu forma yeganə formadır ki, yeganə tipdir, yəni CD qaçırmanın yeganə, belə deyək də, növüdür ki, hansını bir 10-15 dəqiqəlik, yəni qısa bir müddətli
artıq yəni bizim üçün sadə sayılan bir əməliyyatla, çox qısa sürən əməliyyatla, 10-15 dəqiqəlik tam şəkildə aradan qaldırmaq mümkündür. Yəni bu qədər qısa, necə, 15 dəqiqə. Bəli, təbii ki, indi bəzən olur ki, xanım pasient yaxınlaşır, deyir ki, məndə bu problem var. Amma eyni zamanda deyir ki, məsələn, doktor, eyni zamanda da istəyərdim vaginoplastika əməliyyatı icra olunsun. Təbii ki, o artıq 10-15 dəqiqə, 40-50 dəqiqə çəkəcək. Amma təbii ki, bu yəni vacib deyil. Yəni adətən belə problem olanda toxuma zəifliyinin artıq digər orqanlarda da problem yarana bilər, sağlamalar ola bilər. Bəli, görə mütləq şəkildə olunur. Yəni olunur, lazımdır da bu barədə biraz daha sonra sağlama barəsində danışacağam. Və nə baş verir? Bu dediyimiz kimi biraz göstərmək istəyərdim. Nə baş verir? Bax, bu gördüyümüz CD kanalıdır ki, həmin bu CD kanalın altı zəifləyir. Yəni, bu toxumanın, lazer yox deyək, bu toxumanın, bu həmin gördüyümüz toxuma zəifləyir. Ona görə də bir az güc verdikdə o zəifləmiş toxuma kanalı saxlaya bilmir və CD axması baş verir. Ona görə biz neyin əməliyik? Zəifləmiş toxumanı yalnız və yalnız əvəz etmək. Əvəz etmək də öz toxuması onsuz da zəifdir. Onu nə qədər tiksən, nə qədər möhkəmləndirsən, bir az keçəndən sonra yenə də o zəifləmə baş verəcək. Bunun üçün xüsusi torlardan, yəni el arasında bu daha çox setka insanlar daha çox elə eşidir və yaxud meş ingiliscə deyilir. Amma bu sırf Azərbaycancə biz buna tor deyirik. Bu tor həmin o zəifləmiş toxumanı əvəz edir və bir dəfəlik, yəni bu sırf stres CD qaçırmasında bu üsuldan istifadə etməklə 100% effekt ala bilirik və ömürlük olur bu. Yəni, hətta ondan sonra qadın hamilə də qala bilər, yəni uşaq da gətirə bilər dünyaya və yaxud hər hansı bir, hər hansı işlə məşğul olursa olsun, məsəl üçün, yəni iş baxımdan, belə deyək də, sənət baxımdan fərqi yoxdur. Ömürlük bir də onda heç vaxt da bu problem əmələ gəlməyəcək. Geri bir də qayıtmış. Bu sırf, bəli, dediyimiz stres idi qaçırmasında. Yəni, qeyd elədiyiniz kimi, hətta doğuşlar belə, mümkün, bir neçə. Təbii ki, normal doğuş olmayacaq, keysəriyyə yolundan olacaq. Aydındır. Amma hamiləlik və uşağın dünyaya gətirməsi mümkündür. Burada da görsənir, görünür indi o tor. Bə, bu gördüyünüz həmin o tordur. Bu isə bizim istifadə etdiyimiz tordur. Gördüyünüz üçün çox nazik, zərif. Bu barədə biraz sonra daha yenə ətraflı məlumat verəcəm. Sırf vaginal torlardır. Yəni, vaginal tor nədir? Sırf bu nahiyyə üçün istehsal olunub. Və, zərif, eyni zamanda çox möhkəm bir tordur. Yəni, öz funksiyasını yerinə yetirir, amma bədənə mənfi təsir göstərmir, zərər göstərmir. Orada qalır ömürlük bir belə deyək, müdafiə əmələ gətirir və bununla da sidi qaçırma aradan qaldırılır. Yəni, çox zaman insanlar həmişə nədən çəkinlər, xüsusən də tor mövzusundakı orqanizmlə hər hansı bir reaksiya girə bilər, xüsusən də belə suallar verirlər ki, gələcəkdə kanser agent malignizasiya belə toxumanın özünün dəyişməsi xərçəngə keçmək ehtimalı ola bilərmi? Belə suallar çoxdur. Mümkün deyil, çünki bu tam inert belə deyək də, yəni neytral bir toxumadır. Bədənə heç cürə, əgər bu düzgün qoyulursa, düzgün texnika ilə qoyulursa, heç bir zaman o problemlərlə rastlaşılmır. Və burada bir başqa növlər də var, o barədə danışmaq istəyirəm. Bu dediyimiz stres idi, bu birinci növdür. İkinci növ qıcıqlamış sidik kisəsidir. Bu daha ağır bir belə deyək, problemdir. Nəyə görə? Çünki artıq sidik axması toxuma zəifliyinə görə deyil, sidik kisəsinin özünün qıcıqlı olmağından irəli gəlir. Yəni, sidik kisəsi o qədər qıcıqlıdır ki, tez-tez sidiyi qovur sidik kisəsindən. Bu problem sallanma problemi deyil, yəni toxuma zəifliyi problemi deyil. Bunun müəyyən səbəbləri ola bilər, amma sona kimi də heç bu araşdırılmayıb ki, nədən müxtəlif səbəblər. İnfeksiyalardan ola bilər, məsələn, ola bilər başlanğıcda sistit olub, sonra zamanla artıq bu problemə keçib. Sinir problemləri ola bilər, yəni stresdən əmələ gələ bilər, müxtəlif. Amma bunun bu növ sidik saxlanmasını, bunda necə qadın özündə hiss eləyir? Tez-tez sidiyə gedir, tez-tez sidiyə getmək istəyi, hə, yəni ola bilər ki, sutkada 10-15 dəfə, 20 dəfə bəzən və hər dəfəsində də saxlaya bilmir. Yəni, ayaq yoluna çatana kimi belə izah edirlər ki, artıq tökülmə baş verir, axma baş verir, saxlaya bilmirəm. Və yaxud olur ki, heç ümumiyyətcə sidik kisəsində sidik qalmır, o dərəcədə qıcıqlı olur. Dediyim kimi, bu belə pasientlər təəssüf ki, bunun hal-hazırda yalnız dərmanla müalicə olunur. Ola bilər ki, uzun müddətli müalicə lazım olsun. Ola bilər ki, ömrün axına kimi medikament olsun. Amma onu da deyim ki, bəlkə daha bir, ola bilər ki, bir şad xəbər kimi. Əslində, dünyada artıq bunun müəyyən müalicələri var. Yəni, inşallah çalışacaq, bunu Azərbaycanda tətbiq edək. Hər halda bu barədə məlumat verəcəyik gələcəkdə.
Və üçüncü növ sidik qaçırma ondan ibarətdir ki, hər ikisi var. Yəni, həm toxuma zəifliyi var, həm də dediyimiz o qıcıqlanmış sidik kisəsi var. Bunun da müalicəsi həm əməliyyat yolu, həm də dərman. Yəni, hər ikisi. Birin etsən, o birisini etməsən, yəni, normal bir nəticə əldə etmək mümkün olmayacaq. Bu, daha çox sidik qaçırma. Dediyim və onu düz qeyd etdiniz ki, yaşlı qadınlar çox vaxtı düşünür ki, bu normal hal deyil. Yəni, bir şey də qeyd edim ki, son zamanlar hətta olub ki, çox-çox ağır formalı sidik qaçırmalarda da müəyyən əməliyyatlarla, müəyyən həm tordan istifadə etməklə, həm müəyyən bir texnika, əməliyyat texnikası ilə hətta ağır formalı sidik qaçırmaları belə aradan qaldırmaq mümkün olur. Qeyd edelim ki, Avrasiya Hospitalda Aynur xanımın konsultasiyası, yəni həkimin qəbulu tamamilə ödənişsiz olacaq dəyərli izləyicilərimiz. Bu həftə ərzində qeyd elədiyiniz kimi, buyurun müraciət edə bilərsiniz Avrasiya Hospitala. Tələbinizlə yarandıq, xidmətimizlə seçildik, etimadınızla böyüdük. Sağlam yaşam üçün qapılarını açan Avrasiya Hospital 6000 kvadrat metrlik qapalı ərazini əhatə edən 50 yataqlı cərrahi stasionar, 15 yataqlı reanimasiya şöbəsi, 4 cərrahi, 2 angiografiya cihazı ilə təchiz olunmuş əməliyyatxana, bütün poliklinik şöbələri özündə birləşdirən, ən nadir cərrahi əməliyyatları icra edən, hər xəstəyə dəyərli qonağı kimi 5 ulduz göstəriciyə bərabər özəl yanaşması və xüsusi şəraiti ilə xidmətinizdədir. Dəyərli izləyicilərimiz, davam edirik. Mövzumuz qadınlarda sidik qaçırma və çanaq orqanlarının sallanması problemləri və onların düzgün aradan qaldırılması haqqındadır. Qonağımız Rusiyanın Sankt-Peterburq şəhəri və İstanbulun Medipol Mega Xəstəxanasında ixtisaslaşmış cərrah, tibb üzrə fəlsəfə doktoru, hal-hazırda Avrasiya Hospitalda fəaliyyət göstərən Aynur Hüseynzadədir. Aynur xanım, biz davam edirik yenə də mövzumuza sallanma. Biraz da sallamalardan danışaq. Vaxtımız az qalmışkən istəyərdim bu barədə məlumat verim. Sallanma nədir? Daha doğrusu burada daha çox uşaqlığın sidik kisəsi və düz bağırsağın sallanmasını qeyd edirik. Təbii ki, uşaqlığın sallanmasını qadın özündə hiss edir. Bir onu deyim ki, 4 dərəcəsi var. Hər dərəcəsində əməliyyat lazımdır mı? Xeyr, lazım deyil. 1 və 2-ci dərəcədə heç bir əməliyyata ehtiyac yoxdur. Sadəcə bu xanımlara izah olunur ki, ağır fiziki işdən, ağırlıq qaldırmaqdan, dediyim o idman növlərindən və s. kimi hansı ki, qarın daxili təzyiqi artıran səbəblərdən uzaq dursunlar ki, bu problem biraz da daha çox inkişaf eləməsin. Amma əgər 3-cü, 4-cü dərəcə varsa, yəni uşaqlıq yolunun çıxışına və yaxud yaxınlaşıb və yaxud tam çölə çıxıbsa, artıq burada yalnız və yalnız əməliyyat yolunu aradan qaldırır. Amma sadəcə onu qeyd eləmək istəyirəm ki, tam çıxmış uşaqlıq yolunu, daha doğrusu uşaqlığı çıxarmaq, xaric etmək lazımdırmı? Bu sualı özüm verim və özüm də cavab verim ki, əgər başqa bir problem yoxdursa uşaqlıqda, məsəl üçün fibromiomalar və yaxud onkoloji nöqtəyi nəzərdən bir problem yoxdursa, yox, lazım yəni, deyil. Tam çıxmışı belə. Çıxartmaq da lazım deyil də olmaz da. Çünki çıxartmaqla biz o zəifləmiş bağları daha da çox zəifləyir, yəni dağıtmış oluruq. Və nəticədə uşaqlıq çıxsa da uşaqlıq yolu qalır və bir müddət sonra uşaqlıq yolu, sidik kisəsi düz bağırsaq, yenə də sallanır. Ona görə burada nə etməliyik? Səbəbi aradan qaldırmalıq. Səbəb isə uşaqlığın saxlayan bağların zəifləməsidir. Həmin bağları biz xüsusi torla, yəni yenə də tora, bu başqa düzdür, o başqa növ tordur, göstərəcəm onu, onunla əvəz etməliyik. Burada şəkili göstərmək istəyirdim. Dediyimiz həmin bu tordur, bu uşaqlıq sallanması. Uşaqlıq sidik kisəsi və düz bağırsağın sallanmasına istifadə olunan. Gördüyünüz kimi, sadəcə olaraq nazik, uzun bir lentdir. Yəni, bağı, əvəz edir bağı. Və bu şəkildə də, yəni, burada bir, məncə, belə bir şey yoxdur. Yəni, sadə mexanizmdir. Sadəcə, bəli, sxematik olaraq izah etmək istəyirəm ki, baxın, burada tor heç bir orqanla təmasda olmur. Sadəcə olaraq çanağın dibində bağların və əzəllərin arasında yerləşir. Yəni, bəzi düşünülür ki, tordur, uşaqlıq yoluna və yaxud sidik kisəsinə və ya düz bağırsağın təmasda olur, yox, xeyr, olmur. Çanağın dibində yerləşir və ömürlük o həmin o zəifləmiş bağı əvəz edir. Hər halda, bəlkə də bizə məni burada izləyən pasiyentlərimdən varsa, yəqin ki, onlar imkan olsaydı təsdiqləyərdilər ki, hətta tam xaricdə olan uşaqlığı belə bir dənə bu tor əməliyyatından ömürlük aradan qaldırmaq mümkündür. Bu, yəni, əməliyyat üsulu, belə deyək də, çox nadir bir üsullardandır ki,
Tam şəkildə bir dəfəli olaraq ömürlük problemi aradan qaldırılır. Bir də sallanma əmələ gəlmir. Eyni, heç, belə deyək, problem, yəni oxşar problem də sidik hissəsinin və düz boğazın sallanmasıdır ki, burada da eyni ilə butordan istifadə olunur və sallanma aradan qaldırılır. Əməliyyatın üstünlüyü nədir? Sırf vaginal olunur, yəni qarın boşuna girilmir, qısa müddət, yəni 40-50-60 dəqiqə ərzində icra edilir və çox qısa zaman ərzində, yəni sabahsı günü artıq pasiyent tam şəkildə aktiv həyata qayıdır, yəni uzanmaq, tərpənməmək və yaxud belə pasiyent rejimi heç bir məhdudiyyət qoyulmur. Yəni. Normal sadəcə bir dənə izah olunur ki, ağırlıq qaldırılmasın və salam, qalan bir məhdudiyyət qoyulmur. Anesteziya, keyləşdirmə nədən istifadə edirsiniz? Keyləşdirmə təbii ki, anesteziya olmalıdır, ümumi ya spinal anesteziya, amma qısa müddətli əməliyyat qısa müddət olduğuna görə anesteziya da qısa müddətli olur və təbii ki, vurulan dərmanların bədənə belə deyək də, təsiri minimal olur. Və bərpa dövrü də qeyd elədiniz kimi sıfır? Sıfır, yəni sabahsı gündən artıq tam aktiv vəziyyətdə. Sadəcə nələrə riayət eləməlidir? Yəni, bu hətta, üzr istəyirəm, sabahsı günü istəyir uşaqlığın sallanması, istəyir sidik hissəsinin və ya düz boğazın sallanması, xanım özündə sabahsı gün bütün əlamətlərin aradan qaldırılmasını bilavasitə, nəyə görə sabahsı gün deyirəm? Çünki bir gecəni tutan uzanır, sabahsı gün aktivləşir və salam. Sidik hissəsinin sallanmasında qadınları daha çox narahat edir. Sidiyə tez-tez getmək, tam boşalmamaq hissiyyatı, bir torba şəkilli bir belə deyim, maniyyənin və yaxud yad cismin uşaqlıq yolunda olması. Uşaqlığı da təbii ki, qadın heç sevməyə bilməz. Həmin o aktivləşən kimi qadın özündə bu problemlərin tam şəkildə aradan qaldırılmasını hiss edir. Yəni, məsələn, sidik hissəsinin sallanmasında nə zaman sidik hissəsi dolacaq, o zaman qadında istək yaranacaq ki, sidiyə getmək istəyir və o zaman gedib tam şəkildə, rahat bir şəkildə o sidik hissəsini boşalda bilər. Bir də etdiyimiz əməliyyatlarda, yəni vaxtımız varsa var, iki kəlmə vaxtımız. Deyim ki, mən etdiyimiz deyirəm, əslində bu sırf söhbət ondan gedir ki, bəzən də pasiyentlər sual verir ki, siz özünüz edirsiniz bu əməliyyatları. Bəli, təbii ki, özüm edirəm. Sadəcə olaraq elmdə mən deyiləm bir şey yoxdur. Həmişə danışanda biz deyilməlidir. Ona görə belə deyirəm. Amma sadəcə olaraq, bəli, bir cərrah kimi 14 illik fəaliyyətim var, təcrübəm var. Bu çanaq dibi əməliyyatlarını isə 2012-ci ildən icra edirəm. Yəni, təcrübə var bu işdə. Ona görə də qeyd etmək istəyirəm ki, bu əməliyyatları icra edərkən mütləq şəkildə, yəni bir üstünlük də odur ki, mütləq şəkildə obri şöbələr də möhkəmləndirəm. Nəyə görə? Məsələn, əgər sidik hissəsinin sallanması varsa, mütləq şəkildə arxa divarı da möhkəmləndirəm. Nəyə görə bunu edirəm? Belə pasiyentləri çox görürəm ki, məsəl üçün, nə vaxtsa əməliyyat olub, məsələn, uşaqlığın sallanmasına görə əməliyyat olunub, hansı bir növünə fiksasiya olunub, və artıq gələndə, bizə gələndə görürük ki, məsələn, düz bağırsağın sallanması var və yaxud orada bir torba əmələ gəlir və o torbaya bütün bağırsaqlar, yəni uşaqlıq yolunun içində yəni sallanma. Çünki əgər toxuma zəifdirsə, qarın daxili təzyiq mütləq bir zəif nöqtə tapıb, gələcəkdə orada da sallanma əmələ gətirəcək. Bu olmasın deyə profilaktik olaraq o bir şöbələrdə də, yəni ikinci dəfə bir də həyatı boyu bu problemə görə pasiyent yəni problemlə üzləşməsin bu problemlə. Ona görə mütləq şəkildə aparılmalıdır. Bir daha geriyə dönməmə şərtinə qeyd elədiyiniz kimi. Bayaq siz qeyd elədiniz ki, uşaqlıq sallanması birinci və ikinci dərəcədə əməliyyata göstəriş deyil. Amma bu zaman yəni qadının özündə nə kimi şikayətlər ola bilərmi ümumiyyətlə? Şikayətlər odur ki, məsələn, qarın aşağı hissələrində küt ağrı ola bilər və yaxud ağırlıq hissiyyatı ola bilər, beldə ola bilər ağrılar olsun. Uşaqlıq yolunda yad cism hissiyyatı, bu daha çox, belə deyək, qadın özü bunu müəyyən əlamətlər olsa da daha çox bunu ginekoloji müayinədə tapılır və belə deyək, izah olunur ki, belə bir problemlə üzləşir. Amma yenə də xəstənin istəyinə bağlı həmin stadiyalarda da əməliyyat edə bilərsiniz. Birinci, ikinci dərəcədə neçə əməliyyat məsləhət görür. Amma üçüncü, dördüncü dərəcə və bir də bu torlardan bir də yəni izah etmək istəyərdim. Bəli, bu çox zaman pasiyentə nəyə görə? Çünki bu torlar, belə bir sual verir, torlar ziyandımı bədənə, nə kimi ziyanı var? Bəzən hətta eşidirlər ki, bəzən deyirlər ki, yox, yaxşı deyil tor və s. Burada qeyd etmək istəyirəm ki, üç şərt, yəni şərt var ki, onlar, belə deyək, əgər icra olunsa, tor əməliyyatından mükəmməl, gözəl bir nəticə əldə etmək olar. Birinci şərt torun özüdür.
Yəni hər bir keyfiyyəti dediyim vaginal torlardan söhbət gedir. Yəni başqa növ torda burada istifadə olunmamalıdır. Bu zərif yerdir və mütləq şəkildə tor özü də zərif olmalıdır. Və pasientlərə də onu məsləhət görürəm ki, əgər hər hansı bir belə növ əməliyyata gedilirsə, mütləq şəkildə araşdırılsın ki, hansı növ əməliyyat olacaq və yaxud hansı növ tordan istifadə olunacaq. Məsələn, mən öz pasientlərimə əvvəldən bunu, həmin torları da göstərirəm, üsulu da izah edirəm ki, onların məlumatı olsun. Və deməli, birinci dediyim şərt torun növüdür. Yəni, mütləq şəkildə vaginal tor olmalıdır. İkinci şərt, deməli, torun düzgün texnika ilə qoyulması. Yəni, hansı qatda, hansı belə deyək, istiqamətdə qoyulmasına da çox şey asıldı. Və üçüncü şərt bu, yəni əməliyyatı icra edən şəxsin təcrübəsi olmalıdır. Çünki bu, belə deyək, biraz təcrübə tələb edən əməliyyatlardır. Bu üç şərt, əgər bu üç şərtə əməl olunursa, dediyim kimi, bu əməliyyatlardan çox gözəl bir nəticə əldə etmək mümkündür. Bir daha tamaşaçılarımızın nəzərinə istəyirəm çatdırım, dəyərli tamaşaçılarımız. Mövzumuz qadınlarda sidik qaçırma və çanaq orqanlarının sallanması problemi, onların aradan qaldırılması haqqındadır. Qonağımız Rusiyanın Sankt-Peterburq şəhəri və İstanbulun Medipol Mega xəstəxanasında ixtisaslaşmış cərrah, tibb üzrə fəlsəfə doktoru, hal-hazırda Avrasiya Hospitalda fəaliyyət göstərən Aynur Hüseynzadə. Aynur xanım, yəni qeyd elədiniz ki, kombinə olunmuş şəkildə də həyata keçirirsiniz bu əməliyyatları. Həm sidik kisə sallanması, uşaqlıq sallanması, uşaqlıq yolu, həmçinin düz bağırsaq. Yəni bu zaman yanaşma tərziniz necə dəyişir? Dediyim kimi, mütləq şəkildə son zamanlar icra etdiyim bütün əməliyyatlar əslində kombinə olunmuş əməliyyatlardır. Məsələn, ola bilər ki, uşaqlığın sallanmasına görə əməliyyat olunur, amma və yaxud sidik kisəsinin sallanmasına görə, amma bu zaman sidik kanalının altında müəyyən boşluq görülür. O boşluq da mütləq şəkildə aradan qaldırılmalıdır ki, gələcəkdə bu pasientdə sidik qaçırma problemi olmasın. Və yaxud dediyim, əgər məsəl üçün sidik kisəsinin sallanmasıdır, arxa divar möhkəmləndirilir ki, düz bağırsan sağlanması olmasın. Yəni bu şəkildə, bu mütləq şəkildə belə son zamanlar icra etdiyim bütün əməliyyatları bu qaydada olunur. Və torların üstünlüklərini də qeyd elədiniz. Burada əks göstərişlər varmı ümumiyyətlə torlara və bir də yaş məhdudiyyəti varmı? Heç bir nə əks göstəriş, nə, təbii ki, bir insanın, bir pasientin əməliyyata gəlməsi o başqadır. Yəni əvvəldən yoxlanılır hər tərəfli, bəli, ağciyər, ürək, infeksiyalar vəsait. Nəyə görə ki, bu artıq əməliyyata girə bilər, anesteziya ala bilər, yoxsa yox. Amma qaldı ki, tor baxımından, xeyr, bu torların özlərinin ümumiyyətcə xüsusi antibakterial, belə deyək, quruluşu elədir ki, antibakterial effekt verir. Yəni, istəyir şəkərli diabet, istəyir başqa bir problem, məsələn, infeksiya və s. Yəni, bu torların ona, belə deyək də, heç bir ziyanı yoxdur və eyni zamanda yaş məhdudiyyəti də yoxdur. Bu cavan istəyir, məsələn, 25 yaşdan olur pasient. 25 yaşdan 85-90 və s. yəni, təbii ki, əgər 90 yaşlı xanım əməliyyata götürülə bilirsə, onda da icra oluna bilir bu əməliyyat. Amma onu qeyd etmək istəyirəm ki, xüsusilə cavan xanımlarda daha çox, doğrudan da çox məsləhətdir. Nəyə görə? Çünki uşaqlıq saxlanılır. Bilirsiniz ki, uşaqlığı cavan yaşda əgər xanımda xaric edilirsə, onun ümumiyyətcə onun ümumi bədəninə fiziki olaraq çox həm də psixoloji, hətta bəzən hətta o psixoloji problemlər görürük biz uşaqlığın xaric edilməsindən sonra. Əlbəttə. Ona görə sırf sallamaya görə uşaqlıq heç bir yaşda xaric edilməməlidir. Əgər sırf sallama varsa, sadəcə olaraq bağları möhkəmləndirilir və yer, belə desək, sadə dillə desək, yerinə oturdulur, yəni uşaqlıq və ömür boyu da insan nə qədər ömür sürəcəksə, hər zaman tor onu orada saxlayacaq. Tək tor deyil. Burada 2 ay müddətdir. Biz məsələn deyirik 2 ay müddətində ağırlıq qaldırmamaq. Nəyə görə? Çünki 2 aya qədər torun özüdür. 2 ay ərzində isə insanın özünün toxuması hər tərəfdən o torları əhatə edir və nəticədə çox möhkəm bir çapıq əmələ gəlir çanağın dibində. Hansı ki, onu ömürlük olaraq orqanı həmin yəni öz anatomik olaraq yerində saxlayır, qoruyub saxlayır. Xüsusən də uşaqlıq sallanması tamamilə uşaqlıq xaricə çıxırsa, bu barədə də yanlış bilgi var. Siz ona aydınlıq gətirdiniz ki, uşaqlığı kəsib götürmək lazım deyil bu vəziyyətdə, ehtiyac yoxdur. Çox, yəni, bir tərəfdən təəssüf edirəm, çünki bu etik nöqtəyi nəzərdən biz şəkilləri göstərə bilmirik, amma əslində, məsəl üçün, əməliyyatdan öncə və sonra hansı hallar olur, tam şəkildə onları göstərmək olardı ki, doğrudan da, yəni,
Yəni xəstələr müraciət edə bilərlər ən azından. İnanılmaz bir effekt verir həqiqətən. Müraciət edəndə əlbəttə ki, xəstələrin özlərinə göstərə bilərsiz. Yəni xahiş edə bilərsiniz, Aynur xanım özü göstərə bilər sizə əvvəl sonra efir qaydalarına uyğun deyil deyə biz şəkilləri göstərmirik. Biz digər bir mövzumuz düz bağırsaq sağlanması da yenə də aradan qaldırırsınız. Yenə də eyni mexanizmlə? Yenə də eyni mexanizm. Burada həm tordan, həm öz toxumalarından, əzələlərdən istifadə olunur. Eyni, yəni istəyir düz bağırsaq sağlanması olsun. Yəni bu da necə özünü biruzə verir? Biraz əlamətlərindən danışaq. Uşaqlı yolunda yenə də yad cism hissiyatı, torba şəkilli bir böyümə. Bəzən xanımlar belə qeyd edir ki, qəbiz oluram və yaxud, məsəl üçün, defikasiya aktı olur, amma biraz sonra yəni, bir hissəsi də məcburam, məsələn, müəyyən uşaqlı yoluna barmaqla təzyiq etdikdə, onda boşalır bağırsaq. Yəni, bu kimi əlamətləri olan pasientlərə biz rektaceli diaqnozu qoyuruq. Və yenə də bu üsulla tam şəkildə aradan qaldırılır. Yəni istəyir tor və tordan və öz toxumalardan istifadə etməklə yenə də eyni qaydada, yəni sallanma əməliyyatı, belə deyək, bu ümumi sallanma torla uşaqlıq, sidi kisəsi və düz bağırsa. Bunlar eyni tipli əməliyyatlardır. Sidi qaçırma isə başqa bir növ əməliyyatlardır. Yəni bir də onu qeyd edeyim ki, bəzən pasientlər də onu səhv salır. Məsəl üçün şərt deyil ki, sidi qaçırma var və sidi kisəsinin sallanması var. Və yaxud şərt deyil ki, uşaqlığın sallanması var və sidi qaçırma var. Bu 4 dənə problemdir. 4 dənə ayrıca problemdir. Sidi qaçırma və yaxud sidi saxlamazlığı deyirik. Sidi kisəsinin sallanması, yəni burada ön divarın sallanması, uşaqlığın sallanması və arxa divarın sallanması. Bir də sidi kisəsinin və düz bağırsağın sallanmasına onu da qeyd edeyim ki, orada da birinci dərəcədə heç əməliyyata ehtiyac yoxdur, amma ikinci dərəcədə, əgər pasiyent ikinci dərəcədə müraciət edibsə, bəzən onu öz toxumaları ilə bərpa etmək mümkündür. Çünki orada az sallanma var. Amma artıq üçüncü, dördüncü dərəcə sallanmaları öz toxumaları ilə, əgər adicə plastik olunsa, heç bir ay keçməz, o yenidən sallanacaq. Çünki toxuma zəifdir, dediyim o güc verib, o tapıb, həmin o təzyiq harcısız bir yerdən, zəif nöqtə tapıb, orada mütləq sallanma əmələ gətirəcək. Bir də qeyd etdiniz ki, təbii ki, hamiləlikdən doğuşdan sonra da bu sidi qaçırmalar rast gəlinir. Ondan sonra doğuşdan nə qədər müddət sonra müraciət eləməlidirlər? Əslində, bəli, bu, bəzən çox nadir hallarda olsa da, bəzən problem bir aya, iki aya öz başına həll oluna bilər, yəni aradan qalxa bilər. Sadəcə olaraq dediyim, qadın özünü gözləməlidir, güc vermək, ağırlıq qaldırmaq və s. bu olmamalıdır. Çünki toxumalar hamiləlikdən sonra bir müddət ərzində yığılmağa başlayır. İstəyir qarın ön divarın toxumaları, istəyir çanaq dibi toxumaları, yavaş-yavaş yığılır. Və bəzən ola bilər ki, bir aya, iki aya bu problem aradan. Amma əgər iki aydan artıq keçibsə, təbii ki, orada öz başına aradan qalxmaq şansı yoxdur və mütləq şəkildə, bəli, mütləq müayinə etmək lazım olacaq. Aytəxan xanım, vaxtımız bitdi. Çox təşəkkür edirəm bu cür faydalı proqram üçün gəldiyiniz üçün. Konsultasiyamız, yəni bu həftə ərzində konsultasiyamız pulsuz olacaq. Əgər belə bir problemləri olan xanımlar olarsa, yəni hər bir halda qəbul etmək hazır. Tamaşaçılarımıza da qeyd edim ki, Avrasiya Hospitalda Aynur xanımın konsultasiyası, yəni həkimin qəbulu tamamilə ödənişsiz olacaq dəyərli izləyicilərimiz. Bu həftə ərzində qeyd elədiyiniz kimi, buyurun müraciət edə bilərsiniz Avrasiya Hospitala. Aynur xanım, bir daha təşəkkür edirəm sizə, yeni gözləyici sizə. Çox sağ olun. Təşəkkür, mən təşəkkür edirəm. Çox sağ olun. Dəyərli izləyicilərimiz, bir də xatırladım ki, qonağımız Avrasiya Hospitalda fəaliyyət göstərən Rusiyanın Sankt-Peterburq şəhəri və İstanbulun Medipol Mega xəstəxanasında ixtisaslaşmış cərrah, tibb üzrə fəlsəfə doktoru Aynur Hüseynzadə idi. Proqramımızın sonunda bizim proqrama göstərdiyi təşkilatı dəstəyə görə Medex Tip şirkətinə təşəkkürümü bildirmək istəyirəm. Tibbi, kosmetoloji, laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını, texniki servisini, o cümlədən tibbi səhv məlzəmələrinin satışını həyata keçirən Medex MMG-yə dərin təşəkkürümüzü bildiririk. Mənim isə xüsusi təşəkkürüm. Sonda bir-birindən gözəl geyimləri mənə hər gün təqdim edən X-Lady mağazasındadır. X-Lady mağazası yalnız və yalnız bir ünvanda yerləşir, Neftçilər metrosunun yaxınında. Bir daha təşəkkür edirəm. Sizə bu günü sağollaşıram. Sabah yenidən canlı yayımda maraqlı mövzularla qarşınızda olacaq. Sağ olun, salamat qalın.
Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmısınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.